Və sujetimiz var. Bir tamaşaçımız mütəmadi olaraq bizim qaynar xəttə yazırdı ki, Şəfaət Mehdiyev küçəsindəki dayanacağın oturacağı götürüblər. Biz burada əziyyət çəkirik. Yadında da mesaj. Oxumuşuq, davamını da oxumuşuq. Axırda dediyi Aqil. Get çək də. Get Şəfaət Mehdiyev küçəsinə. Get o vətəndaşı tap, çək görək o adamın problemi nədir. Aqil də getdi. Həmin vətəndaşı, həmin tamaşaçımızı tapdı, problemi də çəkdi. Baxaq. Aylardır Yasaman rayonu Şəfaət Mehdiyev küçəsində dayanacaqda oturacaq yox. Xüsusən də yaşlı sakinlər bu dayanacaqda ayaq üstə qalmağa belə deyək, taqətləri yoxdur. Adiyyəti qurumlar isə buna hələ ki göz yumur. Uşağı məktəbə aparıram, mümkün deyil. Gəlirəm orada ya ağaca söykənirəm, bir mən deyirəm, hamı elədir. May ayından skamika əyilmişdi, sonra ki sentyabrda məktəblər başladı. Gəldi, gördü ki, skamika yoxdur. Burada oturacaq yoxdur, bəlkə bir ildir heç kim otura bilmir burada. Qoca nənələr, kişilər burada dururlar, ayaq üstü dayana bilmirlər. İstəyirdik ki, bura oturacaq qoysunlar ki, otura bilsinlər xəcə. Yağışın yeri gəlsə, küləyin və s. təsirinə dözə biləcək oturacaqlar olmalıdır. Onların təyinatı da ondan ibarətdir ki, əlilliyi olan şəxslər, ahıl şəxslər, yaxud da sağlamlığında hansısa bir keçici problemlər olan şəxslər ehtiyac olanda avtobus gözləyərkən orada əyləşib rahat gözləyə bilsinlər. Amerikada olsun ki, gəlib otura bilsinlər, oturacaq olsun ki, içəri işində gəlib oturub istirahat edə bilsinlər. Yaşlısı var, uşağı var, körpü uşaqlar var, gəlib oturmağa olsaydı daha yaxşı, oturacaqları yoxdur. Ondan sonra, ne deyim, bir kart yükləmək üçün yer olmalı, cəmaat axtarır, ora bura qatır. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən isə bildirildi ki, mövcud problem qısa bir vaxtda aradan qaldırılacaq. Yəni uzun müddətdir əslində bu problem var. Var imiş bu problem. Hə, biz neçə dəfə buradan efirdən səsləndirmişik, axırda gördük məsələ həllini tapır. Çəkiş heyəti göndərdik. Vallah bu qədər gəlizləşəsi məsələ deyil, o qədər büdcə tələb eləyəsi bir məsələ çox deyil. Çox bəsdi, çox sadə. Nə olar ki, bir arada çıxın, baxın, reyd keçirin, o qədər əməkdaşlarınız var. Yəni, ola bilər ki, indi bir mərdi məzar gəldi, onu qopardı, apardı, indi o uğurlayıb, qoparıb deyə elə qalmalı deyil ki. Bəlkə təmirə götürüblər, yaddan çıxıb qaytarmaq filan, kim olur yasın ki, nə bilim. Hər halda biz müvafiq qurumla əlaqə saxlayıb, bizə dedilər ki, arxayın olun, ürəyiniz buz kimi saxlayın, məsələ ən qısa zamanda həllini tapacaq, vətəndaşlarımız da bu problemdən azad olunacaq, bir mənalı olaraq.